Biz tanış olanda bu adam mələk idi. Evləndikdən sonra onun psixopat olduğu ortaya çıxdı. Sən demə, xəstəlik kağızı da var imiş. Heç fərqinə varmamışam. Artıq iş işdən keçib, dünyam başıma yıxıldı, nə edəcəyəm? İki qadın arasında tez-tez eşidilə bilən bu tərz söhbətlərə bütün dünyada rast gəlinir. Buna görə də boşanmaların sayı günü-gündən artır. Alimlərin fikrincə tanış olduğunuz insanın psixopat olub-olmadığını başa düşməyin çox sadə yolu var. Sevgilinizin əsl üzünü görmək istəyirsinizsə, barmaqlarına baxın. Mütəxəssislər hesab edirlər ki, insanın adsız barmağı şəhadət barmağından uzundursa, onun psixopat olma ehtimalı yüksəkdir. Kanadanın Center for Research Charles Lemoyne adlı tədqiqat qurumunun təhlillərinə əsasən, psixopatlıqdan xəbər verən bioloji əlamətlər var. Adsız barmağın şəhadət barmağından uzun olması da psixopatlığın bioloji mənşəli olmasının göstəricisi hesab olunur. Alimlər müəyyən ediblər ki, 2D-4D nisbətinin, yəni adsız və şəhadət barmağı arasındakı nisbətin aşağı olması psixopatiya, narkotik maddə asıllığı və antisosial davranışlarla əlaqəlidir. Mütəxəssislər həmçinin xəbərdarlıq edib ki, adsız barmağı şəhadət barmağından uzun olan hər kəs psixopat deyil. Bu istiqamətdə başqa tədqiqatlar da tələb olunur. Çünki barmaq uzunluğuna dölün ana bətnində məruz qaldığı testosteron və ya estrogen hormonlarının miqdarı təsir edir. Testosteron səviyyəsi yüksək olan kişilərin adsız barmaqları daha uzun ola bilər. Cambridge Universitetinin yeni araşdırması depressiya əlamətlərinin çoxalması nəticəsində bədən çəkisində artım müşahidə olduğunu sübut edib. Plus One jurnalında nəşr olunan araşdırma çəki və psixi sağlamlıq arasında əlaqəni sübut edib. Cambridge Tibbi Tədqiqat Şurasının epidemiologiya bölməsinin tədqiqatçıları COVID-19 dönəmindən başlayaraq Böyük Britaniyanın Cambridge şəhərində yaşayan 2000-dən çox insanı tədqiqata cəlb edib. İştirakçılar Human Therapeutics Limited tərəfindən hazırlanmış mobil proqramdan istifadə edərək 2021-ci ilin aprelinə qədər 9 ay davam edib. Alimlər stres və depressiyada pis əhvalda olan insanların qidalanmaları zəif olsa da çəkilərinin artdığını sübut ediblər. Uşağın öyrənmə qabiliyyəti və istedadı valideyndən ötürülür. Bir çox xüsusiyyətlər yaxın qohumlardan miras alınır. Məlum olub ki, insan genomunu ən yaxşı qoruyan qandır. Bu məsələni araşdıran alimlər məlumatı qavramaq, yadda saxlamaq və çoxaltmaq qabiliyyəti ilə insanın qan qrupu arasında əlaqəni öyrəniblər. Bunun üçün 4 qan qrupunun minlərlə daşıyıcısı tətbiq edilib və müəyyən nəticələr əldə olunub. Birinci qan qrupu. Məlum olub ki, ən istedadlı uşaqlar birinci qan qrupu olan insanlar tərəfindən dünyaya gətirilir. Əgər valideyn Valideynlər lap əvvəldən uşağın hansısa yaradıcılığa və ya elmə meyilli olduğunu aşkar edərsə, gələcəkdə bu qabiliyyətin uşağa dünyada öz yerini tapmağına kömək edə biləcəyi ehtimalı yüksəkdir. Çox vaxt birinci qan qrupu olan insanlar musiqi, ədəbiyyat və humanitar elmlərdə istedadlı uşaqlar dünyaya gətirirlər. Həmçinin bu qan qrupunun sahibləri tikintidə və biznesdə uğur qazanırlar. İkinci qan qrupu. Alimlər müəyyən ediblər ki, ikinci qan qrupu olan insanların tənqidi düşünmə qabiliyyətinə malik olan, həmçinin yeni texnologiyaların və proqramlaşdırmaların inkişafı sahəsində uğur qazanan uşaqları böyütmək ehtimalı digərlərinə nisbətən daha çoxdur. Bununla belə, bu valideynlərin bir çoxu uşaqlarını həddindən artıq qayğı və diqqətlə boğurlar. Belə uşaqların əksinə düşünməyə meyilli olduğunu və təkliyə üstünlük verdiyini başa düşmək lazımdır. Onların kövrək daxili dünyasını məhv etmək olmaz. Üçüncü qan qrupu. Üçüncü qan qrupu olan insanlar çox vaxt yaradıcı və həssas uşaqlar dünyaya gətirirlər. Uşağın istedadını boğmamaq vacibdir. Çünki bu uşaqlar tənqidi adekvat şəkildə necə qəbul etməyi tamamilə anlamırlar və uğursuz ifadə edilən bir sözə görə ən sevimli fəaliyyətlərindən belə imtina etməyə hazırdırlar. Uşağa qulaq asmalı və mülayimlik göstərilməlidir. Əks halda onun bütün istedadları öləcək. Dördüncü qan qrupu. İstedadlı idmançılar daha çox dördüncü qan qrupu olan insanlarda doğulur. Bu insanların özləri uşaqlıqdan çox vaxt fiziki inkişafla maraqlanırlar. İdman sevgisi övladlarına da ötürülür və uşaqlar çox səy göstərsələr, böyük uğurlar qazanırlar. Dördüncü qan qrupu olan insanlar adətən çempionların valideynləri olur.
İsrail süni mal ətinin satışını təsdiqləyən ilk ölkə olub. Müvafiq icazə qida texnologiyası şirkəti Alib Farms Ltd-yə verilib. Sağlamolun.az saytı xəbər verir ki, bu barədə İsrailin Səhiyyə Nazirliyi məlumat yayıb. Bildirilib ki, yeni qida toyuq hüceyrələrindən deyil, iri buynuzlu heyvanlardan alınan kultivasiya hüceyrələrindən hazırlanıb. Məhsul bioloji təhlükəsizlik, həmçinin istehlak zamanı zərərin olmaması üçün bütün lazımı testlərdən keçib. Bütün yoxlamalardan keçdikdən sonra məhsulun İsraildə geniş ictimaiyyətə satışına icazə verilib deyə materialda vurğulanıb. Qurumdan əlavə edilib ki, zülallara qlobal tələbatın artması və canlılardan olmayan məhsulların istehsalının vacibliyini nəzərə alaraq, Nazirlik alternativ qida mənbələrinin inkişaf istiqamətində işlər aparır. Son araşdırmalar qablaşdırılmış suyun tərkibində plastik olduğunu aşkar edib. Eyni zamanda mütəxəssislər yeməklərə əlavə etdiyimiz xörək duzunun da tərkibində mikroplastiklərin olduğunu deyir. Orqanizmdə mikroplastiklərin mövcudluğu xərçəng, ürək xəstəlikləri və demensiya, həmçinin sonsuzluq kimi xəstəliklərə səbəb olur. İndoneziyanın Adalas Universitetinin tədqiqatçıları 21 markanın istehsal etdiyi xörək duzunu araşdırıb və hər birində kiçik plastik parçalar, liflər və hətta salafan paketləri hissələrini aşkar ediblər. Araşdırma heyəti duzun hər kiloqramında 33-ə qədər hissəci aşkar edib. Bu deməkdir ki, insanlar yalnız duzdan istifadə etməklə ildə mindən çox mikroplastik yeyir. Mütəxəssislər tərəfindən tövsiyə edilən süfrə duzu istehlakı gündə təxminən 7 qramdır. Araşdırmalar göstərir ki, mikroplastiklərə hər yerdə, hətta Everest dağının zirvəsinin qarında belə rast gəlinir. Alma sirkəsinin insan orqanizminə əks təsirləri məlum olub. Məhsulu həm yeməkdə, həm də təmizlikdə istifadə edəndə diqqətli olmaq lazımdır. Mütəxəssislər qeyd edib ki, alma sirkəsi güclü asidik xüsusiyyətlərə malikdir. Onun həddindən artıq istehlakı mədə iflicinə səbəb ola bilər. Alma sirkəsi həzmi yavaşıdaraq mədədə ağrılara səbəb olur. Onu balanslı və məhdud miqdarda istehlak etmək vacibdir. Su ilə həll edilməyən alma sirkəsi diş minasına zərər verir, hətta onların çürüməyinə də səbəb ola bilər. Alma sirkəsi qida borusu və boğazdakı nahiyədə ağrı, qıcıqlanma hissi də yaradır. Təmizlikdə alma sirkəsini işlədənlər isə həssas dəriyə sahibdirsə, mütləq qoruyucu əlcəklərdən istifadə etməlidirlər. Əks təqdirdə dərilərində qıcıqlanma, quruluq və səpkilər yarana bilər.